Lənkəranda qaynananın daha doğrusu gəlinini döyməsi sosial şəbəkələrdə geniş müzakirə olundu. Kimi gəlini qınadı ki, bunlara niyə dözürsən, kimi də psixoloji problemi olduğu deyilən qaynananı. Video yayıldıqdan sonra polis orqanları ilə birlikdə bəzi dövlət qurumları da məsələni nəzarətə götürdü və götürdü ki, gənc xanıma edilən bu vəhşilik cəzasız qalmasın. Amma vəhşicəsinə döyülən iki uşaq anasının verdiyi açıqlamalar hər kəsi çaşbaş saldı. Lənkəranın yuxarı növəli kənd sakini, 71 yaşlı Girdənəz xanım evinə gəlin gətirdiyi 31 yaşlı iki uşaq anasını vəhşicəsinə döyür, ona qarşı nalayiq ifadələr işlədir. Ürəyi soyumayan qadın daha sonra əlini süpürcəyə dartır. Gəlin zəhəsin olmamış kimi saçını qaydaya salır. Elə bu məqam geniş müzakirələr yaratdı. Gəlinin anamdır, səhvim olub döyüb deməsinə, bəziləri onun təzyiqə məruz qaldığını, bəziləri isə valideynlərinin olmadığı üçün belə dediyini bildirdilər. Gəlinin nə günahı var ki, xəstə deyil, gündə onu döyməli deyil ki. Sakitçiliyi qorumaq lazımdır. Əgər xoşuva gəlmirsənsə, sakitcə o atmosferadan aralaşsan, məncə o şey başa, yəni baş tutmaz. Atasını şikayət edirsən, anası valideyninə deyirsən, əmələ gəlmir. Belə gəlin də ola bilər. Əlbəttə, bu gəlini hansı bir yolunuzu tənbih eləmək lazımdır. Yəni, bu bizi üçün deyil. Bu dədə-babadan belə var, belə də olacaq. Düşünürəm ki, burada əsas məsələ, bax, hüquqları müəyyənləşdirə bilmədiyimizə görə yaranır burada nə qazanılmış çarəsizlik sindromu. Hansı ki, o düşünə bilər bir anlığa ki, ondan ayrılsın, boşansın və yaxud ailəsini ayrılsın və s. Amma sonra deyəcək, mən neyinəyəcəm? Mənə hamı pis baxacaq, cəmiyyət deyəcək, boşanıb, məndə bu problemlər yaranacaq. Yəni, mən düşünürəm ki, o uzaq məsələləri düşünür və cəmiyyətin ona baskısını düşündüyünə görə məcbur qalır ki, o çarəsizliklə yaşasın. Mütəxəssislər deyir ki, bu kimi hallar ölkədə saya gəlməyəcək qədər çoxdur və əksəriyyət cəmiyyətin qınağına çevrilməkdən qorxduğu üçün belə məqamlara göz yumur. İnsanların şəxsi həyatından müdaxilə ediləcək rəylər yazılması insanlar tərəfindən çox sevilir. Yəni, insanlar xoşlayırlar bir-birinin həyatını müzakirə etməyi. Yəni, dünyəvi şəkildə analiz eləmirlər, yəni, fikir bildirmirlər, mühakiməyə keçirlər. Faktla bağlı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən bildirildi ki, bu kimi hallarla tez-tez qarşılaşırıq. Lakin bəziləri komitəyə müraciət etmir. Elə bu hadisənin qurbanı olan gəlin kimi. Vaxta qədər o ailə ilə bağlı niyə hər hansı bir məlumat daxil olmayıb? Niyə əgər doğrudan da belə zorakılıq halları mütəmadidirsə, məlumat olanlar niyə məlumat verməyib ki, ailə ilə iş aparılardı? Artıq qaynana gəlinini bu qədər əzablı şəkildə fiziki zorakılığa məruz qoymazdı. Bəlkə o evdə uşaqlar varsa, onlar da o formada təzyiqə məruz qalır. Biz bunları bilmirik. Dövlət müəssisəsi onlara daxil olan müraciət çərçivəsində həyata keçirir işlərini. Hazırki faktda isə şikayət edən tərəf yoxdur. Bununla belə ortada konkret görüntülər olduğundan Daxili İşlər Nazirliyi araşdırmaları davam etdirir. Nəticələrin yaxın günlərdə ictimaiyyətə açıqlanacağı gözlənilir. Vüsal Lalayev, İlham Hikmətoğlu, ARB xəbər.